Bura dünyanın ən təmiz və gözəl şəhərlərini xatırladan Şəmkir rayonunun Zəyəm qəsəbəsidir. Televiziya tamaşaçılarımıza məlumdur ki, bir neçə il öncə Şəmkir rayonunun Zəyəm qəsəbəsində küçələrin bərbad vəziyyəti, burada atılmış məişət tullantılarının yaratdığı zibilxanalıqla bağlı sujet təqdim etmişdi. Lakin hazırda o dövr ki, qəsəbə ilə bugünkü qəsəbəni yan-yana gətirmək belə mümkün deyil. Buna səbəb isə Şəmkir rayon İcra Hakimiyyəti başçısının Zəyəm qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəliyinin tabeliyində fəaliyyət göstərən təmizlik işləri ilə məşğul olan işçilərin fəaliyyət göstərməsidir. Bundan əlavə qəsəbəyə məişət tullantılarının gündəlik daşınması üçün maşın da ayrılıb. Yerli sakinlərin sözlərinə görə işçilər həftənin 5 günü səhər saat 8 radələrindən başlayaraq qəsəbənin küçələrini təmizləyirlər. Eyni zamanda qəsəbədə təxminən hər 100-150 metrdən bir zibil qabları düzülüb ki, bu da sakinlərə imkan yaradır ki, onlar məişət tullantılarını küçəyə yox, məhz zibil qablarını atsınlar. Çox gözəl, çox təmiz, səliqəli. Hər gün demək olar ki, təmizləyirlər küçələri, süpürürlər. Əməkdaşlar sağ olsunlar. Çox yaxşıdır. Çox təmizdir. Yəni həmişə belədir, bu vəziyyətdədir. Uzun müddətdir ki, belədir. Vallahi bir neçə illər bundan qabaq Zəyəmdə zibil əlindən durmaq olmurdu. Külək əsəndə, itlərin eşələməsindən, ufinətiyindən Zəyəmdə gəzmək mümkün deyildi. İndi Allah'a şükür, yeni nümayəndələrin sayəsində Şəmkir rayon icra başçısının göstərişi ilə, onun vaxtında nümayəndəliyə qoyduğu işçilər öz işlərini çox gözəl aparırlar. Zəyəmdə bütün texnikalar küçələrdə gəzir, zibillər yığılır. Daha vaxt var idi, zibillər qəsəbənin mərkəzində tökülürdü. İndi Allah'a şükür ki, o zibil də mərkəzdən çıxarılıb, kənara çıxarılıbdır. Zəyəmdə çox gözəl təmizlik işləri olur. Daha yollarda gəzinti vasitəsilə bütün kağız nə ki, siqaret kötüyü də tapa bilməzsən. Biz Zəyəm qəsəbə sakinləri bu işləri çox bəyənirik. Onlara deyirik ki, abadlıq işlərinə görə çox sağ olun. Mən açıq etiraf edeyim ki, həmişə bu təmizlikdən biz narazı qalmışıq. Ancaq bu son zamanlar, mən hər səhər gələndə özüm müəlliməm deyin, təmizkarlığa çox belə həddindən artıq zövqlü olmağa görürəm, o küçə süpürülür. Bu nədir? Bu artıq irəliləyişdir. Bu artıq xalqla idarə etmə arasında bir təmas var, bir yaxınlıq var. O nümayəndə, o bələdiyyə işləyər ki, o xalqın içində olsun. Xalqın güzaranı, xalqın əziyyəti, əzabı haqqında gündəlik məlumat olsun. Çox şükürlər olsun ki, bu iki gəncdə bunlar özünü tamamlayıb, təsdiqləyib. Həftənin 5 günlük iş günüdür. Onun saat 8-dən maşın hər əraziləri var, ərazilərindən çıxır, zibillər yığılır. Həftənin 4-cü günü və yolların qırağında olan əllərində salafanla gəzib zibilləri təmizləyib yığırlar. Lakin sakinlər qəsəbənin suvarma və içməli su ilə bağlı problemlərindən də söhbət açıblar. Belə ki, qəsəbədə 4 ədəd su artizanı quyusu qazılmasına baxmayaraq, onların yalnız birini fəaliyyət göstərildiyi bildirib. Əməkdaşlarımız qarşı tərəfinə fikirlərini öyrənmək məqsədi ilə Şəmkir su meliorasiya sistemlərinin istismar idarəsində olublar. Zəyəm qəsəbəsini su ilə təmin etmək üçün əsasən Zəyəm çayından və Subalçan quyularından istifadə olunur. Son dövrlər baş verən iqlim dəyişikliyi ilə əlaqədar yağıntıların az düşməsi nəticəsində hal-hazırda da Zəyəm çayında su yoxdur. Həmin kəndlərdəki vətəndaşlarımızı, su istifadəçilərini Zəyəm çayı ilə su ilə təmin edə bilmirik. Bunun müqabilində həmin kənddə mövcud olan Subalçan quyularından istifadə olunur. Eyni zamanda keçən il ərzində də həmin kənddə 4 ədəd Subalçan quyusu tərəfimizdən əsas təmir planına salınmış və təmir olunmuşdur. Bunlardan 2 ədədinin su verilmiş, digər 2 ədədi isə relyefdən asılı olaraq yeraltı suların çəkilməsi ilə əlaqədar suyun verilməsi əldə olunmamışdır. Yəni olsa da çox az olmuşdur. Bu problemi də aradan qaldırmaq üçün Zəyəm çayından çəkilmiş 26 kilometr uzunluğunda boru xətti var. Həmin boru xəttindən də həmin hissənin bir hissəsində boru tərəfimizdən su verilmiş, su ilə təmin olunur. Digər hissəsinin də təmin olunması istiqamətində tərəfimizdən işlər davam etdirilir.
Kamran Əski Paralı, İbrahim Qasımov, Səs TV Xəbər, Şəmkir.